Salam əziz idmansevərlər, Fotoplusun növbəti buraxılışı efirdədir. Verilişimizdə idmançıların obrazlarını dəyişməyə davam edirik. Bu dəfəki qonağımız isə Zirənin oyunçusu Pərdiz Fərcad Azaddır. Getdik. Necəsən, Fərdis? Məşqlər necə keçir? Çox sağ ol, yaxşıyam. Sən necəsən? Mən də yaxşıyam. Havanın belə yağışlı, soyuq olmağı sizin səhhətinizə təsir edir məşqlərdə? Yox, təsir eləmir. Bir dənə prosta, yəni, bu poliya biraz pisdir, yağış yəni, yağanda. Amma yəni, təsir eləmir. Biz bilirik ki, sən Azərbaycana gələndə Sumqayıt klubunda başlamışsan kariyerana. Sumqayıtdan öncə biz bilirik ki, sən Almanya'da doğulmasan da. Orada necə başladın? Orada uşaqlıqdan başladım, 6 yaşında. Getdim Hertha Zehlendorf idi o klub və orada başladım, yəni 6 yaşından başladım futbola getdim. Ümumiyyətlə, Almanya'da doğulmuşsan, yəni oradakı yaşadığın yer haqqında danışardın, yəni uşaqlıq illər necə keçib orada? Yəni, elə deyim də, yəni, adam harada büyüyüb, orada ev kimi sayıda, yəni tüm dostlarım oradadırlar. Yəni burada dostlarım da var, amma orada yəni çox yəni ailəm orada yaşayır bir də. Yəni orada büyümüşəm, ona görə yəni orada ev kimi sayıram, amma Bakıda yəni ikinci ev kimi yəni elə də sayıram. Tez-tez gedib gəlirsən ora yoxsa? Yox, tez-tez yox. Yəni bir dəfə qışda əgər istirahət yəni imkan fasilədə. Bəli, fasilədə. Bir də yayda fasilədə. Sumqayıt komandasından sonra sən indiki Keşlə komandasına transfer oldun və orada son Azərbaycan kubuqunun qələbə qolunu da sən vurdun. Yəni. Amma kubuq bitəndən sonra komandadan uzaqlaşdın. Bunun səbəbi nədə idi? Baş məhkçidə yoxsa klub rəhbərliyində? Yəni, mən 2 il elə deyək, Keşlədə idim. Axırda da yəni, kubuq qazandıq və yəni, hər şeylə uğurla qutardı. Və ondan sonra yəni müqaviləm bitdi və ondan sonra yəni uzatmadılar müqaviləni. Bilmirəm, yəni səbəbi deyə bilmirəm. Amma yəni elə oldu da futbol elədir. Yəni həmişə bir yerdə qala bilmirsən yəni və ona görə Zirəyə keçdim. Bilirsən ki, verilişdə idmançıların obrazlarını dəyişirik. Müxtəlif obrazlarda görmüsən də, kimsə mahnı oxuyur, kimsə aktorluq edir. Bəs sənin idmanından kənar bacarığın nədir? Yəni, bacardığım dəqiq deyə bilmirəm, amma yəni, uşaqlıqdan mən hip-hop oynayırdım, breakdance. Getmişdim. Yəni, dostumun qardaşı Flying Steps-də yəni, bir qrup var. Dünya çempionu olublar və onlar bizim şəhərdə, yəni bizim məhəllə məşq verirdilər və mən də həmişə gedirdim də breakdance. Və indi biraz yəni necə deyim, salsa, bachata elə yəni latin, cənub amerikanski rəqslər bəli. Yəni bacarmıram amma xoşlayıram da, yəni çox xoşlayıram. Amma bu artıq maraqlıdır. Məncə səni elə sınaya bilərik. Hazırda biz Harmony Dance Studio'da yox, Pərdisin yaxşı rəqs edib edə bilməyəcəyini bugün burada öyrənəcək. Bu işdə bizə Fərd müəllim kömək olacaq. Thank you.
Salam, necəsən? Sağ olsun, yəni. Fərdiz, Fərid. Necəsiz, əhval ruhiyyəniz necədir? Əladır, süper. Sizin yaşınız? Mən də yaxşı, mən keçim belə daha rahat olacaq. Fərdizə baxan kimi, hansı obrazı, yəni ki, hansı rəqs ona yaraşdırardınız? Baxan kimi, mən deyərdim ki, xarici görünüşündən Latin rəqsləri çox yaraşardı ona. Və bildiyim qədər də salsa bachata ilə biraz məşğul olub. Hə, düzdür. 2-3 dəfə olmuşam, yəni salsa rəqsinə. Əslində, reggaeton muzika çox sevinirəm. Və keçən ildə bir neçə Latin Amerikan oyuncularla oynamışam Keşlədə və yəni çox xoşuma gəlir, yəni rəqs, bu rəqs, reggaeton rəqs, salsa, bachata xoşuma gəlir. Hə. Ümumiyyətlə, sən əyləncəni sevirsən, rəqsləri, mən sən videolarında da Instagramda baxmışam. Rahat əyləncə, rəqs, rahatçılıq, bu nəydən irə gəlir? Sən Almanyada doğulub, böyümüsən, ona görədir, yoxsa necə düşünürsən? Bilmirəm, bəlkə ola bilər. Yəni, orada biraz rahatam, Bakıda çox çıxmıram, çox şəhərə məsələn üçün. Arada olur, məsələn üçün, oyundan sonra biz oduruq, yəni, haradasa restoran gedirik, otururuq. Amma yəni, istirahat olanda, yəni, əlbəttə ki, dostlarla, məsələn üçün, Almanya olanda biz haradasa gedirik, nəsələn, oynayırıq. Fərid, dediniz bachata, tamaşaçılarımıza da qaranlıq qalmasın. Biraz bu rəqs haqqında danışardınız, tarixindən və s. Bachata özü Latin Amerika rəqsidir və Dominikan Respublikasında yaranmış bir rəqsdir. Çox sensual, ehtiraslı bir rəqsdir və cütlü rəqsdir. Əlbəttə ki, bir tərəf müqaviləyə olmalıdır ki, o bu rəqsi rəqsidir. Bəli, tərəf müqavilə olacaq. Məşhur rəqqasəmiz Renko bizə qoşulacaq birazdan. Bu rəqsi öyrənməyə nə qədər vaxt bizə lazım olar? Təbii ki, Renko professionaldır, ona öyrənməyə çox da vaxt lazımdır. Amma Pərdisin də yəni, görürsünüz ki, bazası var da. Nə qədər vaxt öyrənə bilərlər? Əlbəttə, hər bir insan fərqlidir, o insanın götürmə qabiliyyəti nasıl olacaq. Amma məncə, 5-6 məşq etsək, hər halda müəyyən dərəcədə biz öyrənəcəyik rahat rəqs etməyi. Demək olar ki, hazırdır. Hazırda biz Lavinyudayıq. Məşqlərimiz artıq bitib. Gəlin qəhrəmanlarımızın təəssüratlarını öyrənək. Birinci başlayanda mən fikirləşirdim ki, bachata çox asan rəqsdir və çox tez öyrənəcəyim, amma elə olmadı. Yəni, çox mənə biraz çətin gəlirdi və çox məşq eləməliydim ki, onu yaxşı öyrədim. Koordinasiyam var idi, prosta yəni, aradan çaşırdım. Əslində, bachata çox çətin bir rəqsdir. Nəyə görə çətin bir rəqsdir? Bir var, sən tək oynayırsan, bir də var, sən partnerlə oynayırsan. Partnerlə oynayanda sən həm də oğlan niyə profesionaldır, mən tutalım ki, hə, rəqsi bacaram, amma bachata da məni oğlan idarə eləyir. 4, 5, 6, 7, 8, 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 8
Sağ olsun müəllimlər Fərid bəy və Rənka çox səbirlə mənə o rəqsi öyrədirdilər. Səhv eləyəndə də çox səbirlə mənə kömək edirdilər və ona görə məncə tez o rəqsə öyrəndim. Mənim bir xəsiyyətim var, mən çox biraz əsəbi oluram. Amma bu məşqlərdə nədənsə nə pərdiz, nə əsəbləşdirirdi, nə başqa nəyinsə bir şey. Dördüncü məşqlərdir.
və artıq rəqsin baş videoya hazırdır. Bu həftə çox maraqlı keçdi və onlar üçün daxilacam. Çünki hər məşqdə yəni doğrudan əyləncə çox maraqlı keçdi və hətta lezginka mənə öyrətdilər. Əslində, Narsan çox darıxacam bu günlər üçün, çünki bizim məşqlərimiz çox həm şən keçirdi, həm maraqlı keçirdi. Mən sevindim ki, sənələ də yaxından tanış oldum sizin komanda. Nə məni yormurdu, nə pərdizi yormurdu. Yəni, biz istədiyimiz nə istədiksə, o da alındı. Doğrudan çox bizim kollektivimiz, yəni yaxşı kollektivimiz var idi və onlar üçün darıxacam. Qonaqlarımızın fikirlərini öyrəndiyi yeri gəlmişkən, çəkilişdə göstərdikləri köməyə görə Levinyu restoranına və Enerji Kluba təşəkkürümüzü bildiririk. İndi isə gələn rəqsizliyə. Que tu novio es un insípido aburrido. Dice tu amiguita que es celoso, no quiere que sea tu amigo. I know.